Bugün yaşanılabilən və dayanıqlı İrs Şəhərləri adlı beynəlxalq konferans öz işinə başladı. Konferansda Türk Dövlətləri Təşkilatının rəhbərləri, Türk dövlətlərindən tarixi şəhər və qoruqlarının rəhbərləri, ekspertlər, eləcə də mətbuat nümayəndələri iştirak etdilər. Tədbirdə tarixi şəhərlərin idarə olunması, tarixi şəhər və qoruqlarda rəqəmsal transformasiya və digər mövzular üzrə müzakirələr aparıldı. Türk irsinə aid abidələrin rəhbərlərin, menecerləri və bu abidələrin idarə edilməsi idarələri arasında əməkdaşlıq platformasının qurulmasıdır. Eyni zamanda bu həmin şəhərlər arasında, həmin abidələr idarəçiləri arasında təcrübə mübadiləsinə, birlikdə layihələrin həyata keçirilməsinə imkan verəcəkdir. İçəri Şəhər Qoruq İdarəsi hal-hazırda bir neçə təşəbbüslər və layihələr üzərində işləyir. Bildiyiniz kimi ən uzun müddətli proses qala divarlarının bərpasıdır. Hal-hazırda İçəri Şəhərdə həmçinin Multani və Buxara Kervansarayında artıq təmir restorasiya prosesi bitmək üzrədir. Konfransı Prezident Administrasiyası, Mədəniyyət Nazirliyi, Prezidentin Şuşa üzrə nümayəndəliyi, Dövlət Turizm Agentliyi və digər qurumların rəhbər şəxsləri iştirak etdilər. Qeyd edək ki, konferans oktyabrın 13-nə dək davam edəcək.